Aziz izleyicilerim, bugün size təqdim edeceğim villa 5 yatak otağı, 1 zal, 1 məsbətdən ibarətdir. İndi isə sizə möhtəşəm villanın çöl görünüşünü təqdim edirəm. Villa Mərdəkanda prestijli ərazidə Yeni Qoşaqala restoranı və dükkan restoranı yaxınlığında yerləşir. 600 torpaq sahəsində 300 kvadrat 2 mərtəbəli bağ evi. Villamızın dəhliz hissəsini sizə tanış edirəm. Sağda böyük bir paltar dolabı, solda belə bir gözəl dekor kartika. Gözəl qonaq otağımız, bütün mebillər, konsanel, divan, hamısı təhsis olunub zal otağında. Bütün elektrik avadanlıqlarına təhsis olunmuş mətbəximiz. Birinci mərtəbədə yerləşən yataq otağını sizə təqdim edirəm. Birinci mərtəbədə yerləşən hamam otağı. Sizə villamızın ikinci mərtəbəsini təqdim edirəm. İkinci mərtəbədə olan 4 yataq otağından birini sizə təqdim edirəm. Daxilində həm qardrob otağı, həm də hamam otağı yerləşir. İkinci mərtəbədə yerləşən hamam otağını sizə təqdim edirəm. Əziz izləyicilərim, burası villanın qış mətbəxidir. Gördüyünüz kimi bütün avadanlıqlarla təhsis olunub, mangal şişlərindən toyuq setkasına kimi. Burada rahat yeməyimizi yediriz, rahatlandırız. Yorğunluğu çıxarmaq üçün nə etməlisiniz? Birbaşa bu qapıdan çıxıb, bu baseynliyə bir kəllə. Dəyərli izləyicilər, bütün avadanlıq, texnika, mebillərlə birlikdə bu villa 540 bin manata satılır. Kupça həm torpağa, həm evə var. Qiymətdə də endirim olacaq. Zəng eləyin, gəlin baxın bir dənə bu villaya.